minimumda olsa dinə hörməti saxla, axırda dinin güclənəcək, imanın güclənəcək. Eybi yoxdur, nəfs səni aldadır, nəfs səni aldadır. Amma üzrxahlıq budur ki, hörmətsizlik eləmirəm Allah sənə, bacarmıram sadəcə. Üzrxahlıq budur. İlahi, bunu hörmətsizliyə yazmaya, mən sadəcə bacarmıram. Üzr istəyirəm, yəni hörmətsizlik eləmədim sənin dinivə, hökmüvə. Sən hökm demisən axı. Sən demirsən ki, bunu eləmək olmaz, mən gedib eləmişəm. Üzrxahlıq nədir? Yəni ki, xahiş edirəm bunu hörmətsizlik kimi qəbul eləmə, üzr istəyirəm. Allah rəhəmlidir, iki gözləntisi var bəndəsindən. Bir, nemət verdi, təşəkkür elə. Günah elədin, dinən qələt eləmişəm. İki dənə şey. Allahın iki gözləntisi var insanla.